Salam Azərbaycanımızın dəyərli insanları, dəyərli xalqımız. Bu gördüyümüz Zərdab rayon sakinidir, qardaşımız vətən tamam. müharibəsində iki ayağından yaralanıb, bədənində müxtəlif edənə qəlpə yarası alıb. Nə icra baxçısı, nə deputatı, rayon deputatı, heç bir kəs bununla maraqlanmır. Canan Prezident, Canan Prezident, bizim qazilərimizə bu cür baxırlar. Sizdən xahiş edirik ki, tədbir görəsiz, Canan Prezident. Belə olmaz, bu cür qazilərimiz həkimə müraciət edirlər, həkim baxmır. Gediblər icra hakimiyyətində, icra hakimiyyətində, icra hakimiyyətində bir xanım deyir ki, yaralanıb da, hamı yaralanıb da. Yəni ki, belə laqeydsiz, belə özbaşınalıq olmaz. Yəni ki, bu qardaşımız da vətən üçün, torpağımız üçün, Canan Prezidentin bir dənə əmrindən özü maxid hərbiçidir.